Hər vaxtınız xeyir dəyərli izləyicilərim. Bugün sizə Zabratda. Əzizlərim, Zabratın elə yeridir ki, magistrala piyada getmək olur. Ümumi 2 sot yarım torpağın içində yerləşən 4 otaqlı yaşayışlı bu mənzili sizə təqdim edirəm. Əzizlərim, bura qonaq otağıdır. Qonaq otağımız da maşallah görürsünüz nə boydadır. Burada belə bir otağımız var əzizlərim. Burada ikinci otağımız. Burada yine böyle bir otağımız var. Bura bizim mətbəximiz. Əzizlərim, indi gedən evimizin həyəti ilə tanış olağım. Evimizin qiyməti 68 min manatdır. Real alıcı üçün qiymətdə razılaşma ev yiyəsi tərəfindən olacaq. Əzizlərim, sanuzel həyətdədir. Evimizin qabağı ancaq mavi. Yəni bu da bizədir ki, qışda yağan yağış bayıra çölə çıxanda ayağımız altına tökülməyəcək. Evimizin qarşısında böyük hissəsində bir torpaq sahəsi var. Buyurun istəyənlər müraciət eləyə bilərlər.